sən əlini. Gəlmə məktubu yerəxin yoxdur. Allah həmdə olsun, ölmüşsün, su istəyirsin. Su! Dayı, bunların yerəxin yoxdur, qırılıb batırıq buradayıq da. Gördüyümüz hamısı bunlar su maşınlarına gedir, Allah həmdə olsun. Şölə gedirik 5 mana, gündəli 5 mana. Nə qədər imkansızlar, qazı yox, suyu yox, buradayıq. Amma internetin təhsəkilər, interneti deyirirəm. Suyu çəksinlər, qazı çəksinlər.